Zaman gələr, hər şey məqamına varar. Haq gələndə şeytan belə narahat olub yerini dəyişər. O soyulur ki hala. Soyar, soyar. Səhərə kimi qurt-quş yeyəcək. Biraz tez gəl. Gəl qaçaq. Gör bir yana bak. Gəl. Gəl. Qayıtdım dədə. Hara getsəm də, neynəsəm də bilmədiyim keçmişim yaxamdan əl çəkmədi. İndi sən torpağın altındasan. Mən də burada. Məndən bərk-bərk gizlətdiyin sirrimi kimdən öyrənim? Səssizliyin içində fəryadımı necə eşidim, dədə? Allah sənə rəhmət eləsin. Ben burada böyle bir şey yoktu axı.
kimdir belə? Burada nə baş verir? Özünə razı eləyə bilməyən, başqasına kömək eləyə bilməz. Səlim, mənim o var. Almaz sözüdür. Ara baxsan. Paket dediyimiz adamı birbaşa ayı yuvasına atmışıq. Ayı nədir? Nə sarsalıyırsan? Səlim, mənim siz özünüz dediniz adı. Parçalayıb itlərə yem edəyək. Rədd ol burdan. Axmağım bir axmaq. Ne kimi edersiniz? Sabahın sevimli Berkhan'ım. Sabahın hayır. Cemal geldi. Xeyr, hələ gəlməyib. Yaxşı, gələnə xəbər verə mənə. Oldu, Nibar Thank you.
Hər ev sahibinə bənziyər. İçində yaşayan adamların taleyini yaşayar. Əgər orada yaşayanlar xoşbəxtdirsə, ev də işıq saçar. Mənim böyüdüyüm ev isə son sahibi olan mənim kimi, mənim ailəm kimi ev adlı sirli məzardır. Bu dörd divar arasında aldadıla-aldadıla böyüdüm. İnandım. İnamım qırılan gün onu tərk eləsəm də yenə geri döndüm. Bəlkə indi mənə doğruları danışa bu daş divar. Qayıtdım. Şirin. Mənəm ay insafsız. Qaydacaqsan, gedəndən ev eşikdən əlimi çəkməmişəm. Həftədə bir dəfə də olsa tozunu almışam. Adam yaşamayan ev soyuq olar. İndi peçi qalayarıq. Yemək də pişirib gətirəm. Sağ ol ki. Çox sağ ol. Cənab, sən burada gözdə olun, mən də gələrəm. Yaxşı, baxalım. Buyurun. Vahab əmi. Vahab əmi. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz, Vahab əmi. Buyurun. Hah. Buyurun, əmişim. Buyurun. Əliş, əliş. Necəsin? Sağ olun, Vahab əmi, sağ olun. Siz necəsiniz? Şükür Allah, yaxşı. Yaxşı, yaxşı Allah. Bizim qəhrəmanımızın nə xəbər? Elə əslində ona görə gəlmişəm. Gedirəm onu gətirməyə.
Ya mənim sözümə baxıb qabağıma düşüb gələcək, ya da ki, elə gələcək. Deməli, məsələni qəti həll eləmək fikrinə gəldiniz. Neyim, balamdır da, övladdır. Elədir. Üstündən xət çəkmək olmur. Mən oturmuşam burada, səsimi çıxartmıram. O da ki, salıb tərsliyinə gəlmək istəmir. İnsan bir şeyi dərk eləmir. Hər gedişin bir dönüşü var. Hə, doğru. Yaxşı, Vahab əmi, mən sizə nə köməkliyə edə bilərəm? Əslində elə ona görə gəlmişəm sən yanına. Buyurun. İstəmirəm ki, o qayıdandan sonra ikinci zərbəni burada alsın. Yəni, bilmək istəyirəm ki, o şəhərə gələndən sonra öz işinə qayıda bilər, yəni icazə verərsiniz, gəlsin işləsin. Öz işində. Vahab əmi, biz buna yalnız sevinə bilərik. Çox sağ ol. Davud kimi istedadlı həkimlərə bizim hər zaman ehtiyacımız var. Nə zaman qayıtsa yolunu gözləyirik. Əməliyyatlarımızı da yeni filialımızda eləyəcəyik. Ha, doğrudan. Xeylaq genişləndirmisiniz. Lap yaxşı. Uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Vahab əmi, sənədinizə nəysə... Eş, şəkər. Dünyanın ən şirin xəstəliyi. Bax, o dünyanın ən şirin xəstəliyini deyilə burada müalicə eləyəcəyik. Mən nəyə desəz inanıram. Hə. Amma şəkərin sağlamağına biraz şübhəyə yanaşır. Hüquqşünasların peşəsi şübhə ilə yanaşmaqdır. Bizim də peşəmiz o şübhəni yox eləməkdir. Necə idi devziniz? Mümkün olmayanı mümkün eləmək. Yaxşı, elədirsə söz verirəm, gələcəm. Gözləyəcəm. Rahat ol, rahat ol. Burada heç kimsə heç nə eləyə bilməz. Yaxşı? Sən kimsən? Davud tanıdım. Qızdırmam var. Bunu içməlisən. Yoxsa yaran itabı eləyər. Qızdırman qalxar. Həkimsən? Bir vaxtlar, hə. Tərpəmə, tərpəmə, ehtiyatda ol. Yaran təzədir. Onsuz da xeylaq qan etdirmirsən, yavaş. Yaxşı deyirəm. Nə olub mənə? Buran necə gəlib çıxmışam? Xatırlamırsan? Yox. Rahat ol. Mən buradayım, səni burada heç kim işləyə bilməz. Yaxşı?
Allah'ın yolunda balaların başına dönün köveyle. Sabahınız hayır canımları. Sabah hayır kızım. Her şey yakışı değil. Ben her şey gaydasın dedim. Nübar hanım, Cemal Melim geldi. Yaxşı. Bu ne giyindi, giyinip gelmişsin ha? Burası senin için haradı. Sana ne istemediymişim ki işe düzemeli paltarda gel. Çağ göre giymişim de hayatım, niye istersen? Sana göre giymişim. Benim dönem seninle kalmıştı. Yok Cemal, nasıl olur ki? Artık sual verme de. Mehin eve gelmeyip ona göre soruştu. Niye zeng gelip yüzünden soruşmuş sanki? Zeng çatmır. Peki hatta bana mübahis eder misiniz? Dedim bak hiç ne olmuyor. Dünen seninle neydi? Bildim yine seninle olup. Haberim yoktu. Yaxşı. Rafikalarından zeng gelip soruşurum. Yaxşı et. Hadi hiç Özde, ahırınız laf olsun. Bir de işe böyle gelme yine. Düzenli paltar giyersen aynı be. Yaxşı da. Sağ ol. Hı. Ama pis değil ha. Sabah xeyir ata. Ay sabah xeyir. İş olsun. Biz atamla xoşbəxt görünməyə çalışırıq. Amma ikimiz də bilirik ki, bu belə deyil. Evimizə, içimizə çökən soyuqluğu qaynar çaylarımız belə isidə bilmir. Atam yeməyini bitirəndən sonra
durup saçlarımdan öpüp evden çıkacak. Ama birçe defede olsun geri çevrilip, kızım, belki bir derdim var. Anaya diyebilmediklerini, kalbinde gizleden anasız kızlar kiminle danışıp, içindeki feryadı kiminle susturmalıdırlar. Benim aziz atam, senin için bunun hiç fergi yoktu. Şirketin inkişafı için mütlek beni kurban vermek lazım idi. Etrafına bak ata. Gör beni, niye kızını hiç görmürsen? Niye? Kızım. Hacan. Ben tazili gitmeliyim. Bazı bir görüşüm var. Üzürlü say. Ata, bugün de tek kahvaltı yiyeceğim. Benim güzel balam. Günün uğurlu olsun. Özüne muayet ol. Sağ ol. Alo. Yuxudan indi durmusan, bəxtə ver. Ay qız, mən də elə bilirəm ki, yoldasan. Nə danışırsan, nə yol? Atamı şey yola saldım. Fikirləşirəm ki, bugün neyiniyim? Oo. Bəs Fidan dedi, Səlim qonaq çağırıb sizi. Nə? Səlim qonaq çağırıb? Hə də. Nə danışırsan sən? Səlim Dubaydadır. Hardan çıxdı bu söhbət? İyi, ay qız. Siz necə nişanlısınız, başım çıxmır da, bir-birinizdən də xəbəriniz yoxdur. Səlim gəlib də, öz istirahət mərkəzindədir, Ceyhun Palastı. Bilmirsən ki. İstirahət mərkəzindədir? Ay qız, Fidan nişanını əlindən almasa yaxşı deyə, indi bacıya etibar yoxdur. Sən rəfiqədən darsan, rəfiqəyə heç güvənmə. Sən də mənim rəfiqəmsən. Mən deyirsən, ey, sən də kefsən, ey. Ay qız, mən qəllət eləyərəm, ey. Nişanlını əlində möhkəm saxla. Bir də ki, Səlim kimi kişini tapmaq çətindir. Deyə, yaxşı gələn var, danışarıq. Gözümden görmesem inanmarım. Taksi zahmet olmasa. Bəli, ünvanı göndərim. Ne yaxşı geldin sen bugün. Sen gelende elə rahat oluram. Elə yaxşı oluram. Ah! Ya, ben de seni görende yaxşı oluram. Gel onu da içek. Necə xoşbəxtəm səninlə Fidan. Mən də çox
xoşbəxtəm səninlə, həyatım. Ah, qoy saçlarımı qoxuyum. Ölürəm bu ətir üçün, fidan, fidan, fidan. Geç əl meyvə verim, əzizim. Ölürəm sənin qulluğun üçün, fidan. Sən istəməni hər zaman. Alçaq! Bəs sən Dubaydaydın, hə? Sən? Hə, mən. Səni bura kim çağırıb? İndi sənə göstərəm mən bura kim çağırıb? Əclaf! Sən belə qudurumsan, dayan! Bırak! Bırak! Şərəf! Şərəf! Tərbiyəsiz! Alçaq! Aç kapını! At! At! Çörək də yedəm. Çörək niyə yemirsən? Yox, əzizim. Diyetdəyəm. Bilirsən axı? Yox, mənim xətrimə sən bugün bütün diyetanı pozmalısan. Ancaq sənin xətrin. Çox sağ olasın. Qaldır içək şərəfə. Bizə. Sənin sağlığına. Hoş gəlmin sən, Mehin. Gəl, qoşul bizə. Biri rəfiqəm, o bir sizdə nişanlı. Kimizə də nifrət edirəm. Fidan. Can. Sən heç öz nişanlına nifrət edirsən? Yox. Təsəvvür edirsən? Mehin nifrət edir. Gəl içək Mehinin sağlığına. İçək. Onun nifrətinin sağlığına. Sən bura öz xoşunla gəlmisən? Əzizim, mən sənə demişəm axı, o səni məndən çox sevə bilməz. Sən onun atasının şərikisən. Mən isə qızının şəriki oldum. Fidan Əlvidir. Can. Sən də Əlvidir. Rədd ol burdan. Əlvi. Əlvi çək. Əlvi ver deyirəm. Əlvi çək deyirəm sənə. İndi bölüşün. Qulaz, sən bura öz xoşunla gəlmirsən, amma öz xoşunla gedə bilmərsən. Mən gedirəm. Mən sənə icazə verirəm. Mən gedəcəm, sən ona gəlmirəm. Sən qələt edəcəm, gələm sənə. İç söyü. İçmirəm. Söyü iç deyirəm sənə. Mən gedirəm. Hala gedirsən. Mən gedəcəm, sənə mənə zəngi verəcəksən. Sən qələt edəcəksən, deyirəm sənə. Qələtə sənə eləyəcəksən! Bura gəl! Thank you.
Allah rəhmət eləsin. Çox sağ ol, Şirin. Gələndə dədənin qəbrini ziyarət elədim. Kişi ölən gününə qədər nəkinin unutdu, dədə qızın bağışladı. Əvəzində məni anamın qəbrinin bir ovuc torpağına həsrət qoydu. Güləndən mənə bir məmş olmaz. Arvat sağdı. Sağdı. Yüzü qartlayıb vurub ardına. Deyir, cavan gedənlərimin əvəzində yaşayıram. Oğuldan qızdan yanılır. Tək özümə. Bağışla. Nəyə görə? Şirin. Hər şeyə görə. Hər şeyə görə məni bağışla, Şirin.